Çinin ali qanunverici orqanı olan Çin Xalq Nümayəndələri Yığıncağının illik sessiyası işə başladı. Qanunverici orqanın sessiyası Çində ilin əsas siyasi hadisəsi hesab olunur. Açılış mərasimində Çin Xalq Respublikasının sədri Xi Jinping və ölkənin digər rəhbər şəxsləri iştirak etdilər. Çinin müxtəlif bölgələrindən təxminən 3000 nümayəndənin qatıldığı sessiyada Dövlət Şurasının sədri Li Qian hökumətin hesabatını təqdim etdi. O, 3 illik COVID-19 pandemiyasından sonra ötən il Çin iqtisadiyyatının xarici və daxili çətinliklərə baxmayaraq sürətli bərpa dövrü keçdiyini, ümumi daxili məhsulun 5,2% artdığını dedi. Başnazir hökumətin cari ildə ümumi daxili məhsulun artımını 5% civarında hədəflədiyini bildirdi. Əlavə etdi ki, ötən maliyyə ilində ölkədə 12 milyon 440 min yeni iş yeri açılıb. Hökumət cari maliyyə ilində də 12 milyon yeni iş yerinin yaradılmasını hədəfləyib. Biz bu hədəfləri müəyyən edərkən ölkə daxilində və xaricdə dəyişən dinamikanı və digər müvafiq amilləri nəzərə aldıq. Bu il hədəflərə çatmaq asan olmayacaq. Buna görə də siyasətimizi diqqət mərkəzində saxlamalı, daha çox çalışmalı və bütün tərəflərin ortaq səylərini səfərbər etməliyik. Hökumətin tədbirli maliyyə siyasətinin həyata keçirəcəyini bildirən baş nazir, dövlət büdcəsində investisiyalar üçün 700 milyard yuan nəzərdə tutulduğunu bildirdi. Müdafiə xərclərinin ötən ilə nisbətən 7,2% artacağını vurguladı. Qeyd edək ki, martın 11-nə dək davam edəcək 14-cü çağırış Çin Xalq Nümayəndələr Yığıncağının ikinci sessiyasında ölkə həyatının müxtəlif sahələrinə aid məsələlərlə bağlı müzakirələr aparılacaq, müvafiq qərarlar qəbul olunacaq. Sessiyanın gedişində hökumətin hesabatı müzakirə olunacaq, ötən il üçün Milli İqtisadi və Sosial İnkişaf Planının nəticələri, büdcənin icrası müzakirə olunacaq, cari maliyyə ili üçün plan və büdcə təsdiqlənəcək. Bundan əlavə Yığıncağın Daim Komitəsinin, Ali Xalq Məhkəməsinin, Ali Xalq Prokurorluğunun hesabatları dinləniləcək, ölkə əhəmiyyətli digər məsələlərə baxılacaq. Xalq Nümayəndələri Yığıncağı Çində dövlət hakimiyyətinin ali orqanıdır. Yığıncağın hər çağırışının səlahiyyət müddəti 5 ildir. Onun sessiyaları ildə bir dəfə çağırılır. Sessiyalar arasında olan müddət ərzində yığıncağın funksiyalarını onun daimi komitəsi həyata keçirir.